6. Çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin birinci sessiyasında qəbul edilmiş fəaliyyət proqramında milli mədəni irsin qorunması ilə bağlı məqamlar da öz əksini tapıb. Həmin sessiyada Ali Məclisin sədri bildirib ki, tarixi mədəni irsə sahib çıxmadan ümumi inkişafdan danışmaq mümkün deyil. Muxtar Respublikada tarixi mədəni irsimizin, adət-ənənələrimizin, milli dəyərlərimizin qorunması və təbliğinə yönələn tədbirlər davam etdirilməlidir. Bu işlərin davamı olaraq Ordubad şəhərindəki qədim Cümə məscidinə də artıq ikinci həyat verilir. Xatırladaq ki, aprelin 15 Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Ordubad şəhərindəki qədim Cümə məscidinin bərpa layihəsinə baxmış, Cümə məscidində bərpa işlərinə başlanılması barədə müvafiq tapşırıqlar vermişdi. Ordubad şəhərinin qədim abidələrindən olan Cümə məscidi orta əsrlərə aiddir. Memarlıq quruluşuna görə fərqlənir. Şəhərin mərkəzi meydanında ən hündür yerdə ucaldılıb. Burada aparılacaq bərpa işləri zamanı ibadət ocağının memarlıq quruluşu saxlanılaraq dindarlar üçün lazımi şərait yaradılacaq. Sahəsi 890 kvadrat metr olacaq məsciddə axund otağı, qadın və kişi ibadət salları, eləcə də digər otaqlar yerləşəcək. Məscidin həyətində dəstəmaz yeri yaradılacaq, geniş abadlıq işləri aparılacaq, müasir istilik, işıqlandırma və suvarma sistemləri qurulacaq. Qədim məsciddə əsasən milli memarlıq elementlərindən istifadə edilərək tarixliyi ilə müasirliyi vəhdətdə götürüləcək. Yararsız halda olan məscidimizi bugün gözəlləşdirirlər. Yəni biz o məsciddə namaz qılanda qorxulu halda idi. Qorxurduq ki, tavan uçacaq. Amma bugün çox gözəl təmirlər gedir və olduğundan da gözəl olacaqdır. Ordubadların dindarları adından mən dövlətimizə, xalqımızın rəhbərinə minnətdarlıq edirik. Qeyd edək ki, Ordubad şəhərində mövcud olan məscidlərin əksəriyyəti tarixi əhəmiyyətə malikdir. Qədim Cümə məscidinin memarlıq görkəmi 17-18-ci əsrlərə aid abidələrin başlıca cəhətlərini özündə daşımaqdadır. Babək rayonunun Nehrəm, Culfa rayonunun Əbrəqunuz, Ordubad rayonunun Yuxarı Əlis, Şəru rayonunun Aralıq kəndlərindəki ibadət ocaqları, eləcə də ötən il Dırnız kəndində istifadəyə verilən Allah Şükür məscidi son illərin bərpa quruculuq yadigarlarıdır. 2018-ci il üçün İslam mədəniyyətinin paytaxtı olan Naxçıvan şəhəri bu əlamətdar hadisəyə daha bir tövbəsini verməkdədir. Hazırda Naxçıvan şəhərində İslam mədəniyyətinin müasir incilərindən biri olan yeni məscid kompleksinin inşası da davam etdirilir. Royal Kərimov, Emin Novruzov, xəbərlər.